Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquqşünas Əkrəm Həsənovdur. Əkrəm bəy, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Əkrəm bəylə, biz belə deyək, banklarla bağlı, eyni zamanda ölkənin gündəmində olan bir çox aktual məsələlərlə bağlı danışacağıq. Əkrəm bəy, ikinci devalvasiyadan sonra bir xeyli vaxt ötdü. Əslində, bu bir qədər ilk əvvəllər, bir qədər emosiyalar səbəb olsa da, insanların qorxusu, bankların eyni zamanda insanlara baskısı, sonradan bir qədər demək olar ki, sakitlik yarandı. Amma mən sizdən öyrənmək istəyirəm, çünki siz bu işlərin içindəsiniz. Necədir vəziyyət? Ümumən hesab edirəm ki, ölkədə iqtisadi vəziyyət qənaətbəxş deyil və təəssüf ki, gündən günə də pisləşir. Bank sistemində, maliyyə sistemində vəziyyət xüsusilə pisdir. Sadəcə gözləmə, mən deyərdim, haradasa var, gözləmə mövqeyi var, ümidlər var, müəyyən gözləntilər var. Misal üçün, maliyyə bazarlarından Nəzarət Palatası təsis olunub, gözlənti var ki, həmin palata müəyyən dəyişiklər etsin. Xarici valyutada olan kreditlər üzrə gözləmə var ki, bu sahədə də hansı bir addımlar atılsın. Yəni, bu gözləmə mövqeyi olduğu üçün bəlkə də ilk baxışdan, kənardan baxanda sakitlik var. Amma bu çox çəkməyəcək əlbəttə, yəni bəzi məsələləri biz sadəcə üzdə görmürük. Və mən deyərdim ki, ikinci devalvasiyadan sonra əmələ gələn problemlər davam edir və qorxuram ki, elə yaxın aylarda bu problemlər pik ətdinə də gəlib gətə bilər. Problemlər davam edir, deyirsiniz. Ancaq bank və müştərilər arasında da bir xeyli problemlər yaranmış da, əsas da bu dollarla kredit götürən insanlar arasında da. Onlar barəsində nə deyə bilərsiniz? Vəziyyət necədir? Olduğu kimi qalır, yoxsa müsbətə doğru bir addımlar var? Xeyr, problemli kreditlərin əslində həcmi daha da artıb. Çünki mən deyərdim ki, hətta nəinki dollar kreditləri, hətta milli valyutada olan kreditlərin də böyük hissəsi qaytarılmır artıq. Yəni, səbəb də aydındır ki, işsizlik problemi var, gəlirlərin azalması problemi var, qiymət artımı problemi var ki, bütün bunlar hətta milli valyutada olan kreditlərin ödənilməsinə də xidmət etmir. Dollar kreditlərinə gəldikdə isə, bəli, orada artıq ümumiyyətlə o kreditlərin qaytarılması problemi daha da artmışdır və söhbət yalnız əhalinin kreditlərindən gedmir, sahibkarların kreditlərindən də gedir. Çünki əslində, sahibkarların kreditlərinin həcmi əhalinin kreditlərindən çoxdur. Yəni, buna görə də orada da indi xeyli problemlər var və zaman göstərdi ki, banklar bu sahədə heç bir güzəştlər tədbiq etmədilər və məhkəmə proseslərinin payı artıb. Amma burada bir maraqlı tendensiya var ki, artıq biz bundan bir neçə dəfə bunun şahidi oluruq ki, banklar aylarla krediti qaytarmayan müştərini məhkəməyə vermir. Müştərilər bankları verirlər. Yəni, mən artıq, bəli, mən bir neçə dəvə görmüşəm ki, 4 ay, 5 ay, 6 aydır. Bu həm yəni ki, əhalidə var, həm də ki, biznesdə var. Ki, krediti qaytarmır və bank onu məhkəməyə vermir, amma müştəri məhkəməyə verib artıq, yəni həmin bankı. Səbəbi də prinsip ki, aydındır ki, niyə banklar vermirlər. Birincisi, banklar da iqtisarlar artıb, bankların gəlirləri xeyli azalıb və banklar da bu sayda məhkəmə prosesləri aparmağın iqtidarında deyirlər, gücləri çatmır. Həm də ki, başa düşürlər ki, məhkəmə prosesi illərlə çəkə bilər, borc isə qayıtmayacaq. Buna görə də banklar iki yoldan birini tuturlar. Ya müştərini bir dəhər dilə tutub, yəni başını aldadıb krediti verməyə nail olmaq. Deyirlər ki, vaxtı artırırıq, nə bilim, nə edirik. Əslində isə onlar əlbəttə ki, güzəş zat deyil. Əslində o güzəşlər, belə deyək, dırnaq arası banklara yalnız o tərif edir. Digər yolu da odur ki, müştərini qorxutmaq.
Yəni buna əsasən bank işçiləri yox, bankın bağladığı müqavilə əsasən sırf bu yəni borcların qaytarılması ilə məşğul olan xüsusi qurumlardır, kollektorlardır. Bax onlar yəni çalışırlar ki, məhkəmədən kənar qaydada qorxutmaqla, hədənlə, hətta döyməklə, saxlamaqla hətta o borcu bəli müştəridən alsınlar. Buna görə də müştərilər məhkəməyə özləri çox vaxt verirlər ki, deyirlər daha bizə zəng etməyin. Biz sizi verdik məhkəməyə. Bu problemlərlə məşğul olan bir antikollektor mərkəzi yaratmışdınız. Müraciət edənlər çoxdurmu? Bəli, biz artıq ikinci ay bitir, yəni ki, mart ayından başlamışıq fəaliyyətimizə. 2 ay ərzində 500 nəfərdən çox bizə müraciət edib. Əsasən əhalidir, amma biznes də var. Yəni müəyyən sahibkarlar da var ki, onların da problemləri var. Və biz çalışırıq ki, imkan daxilində, yəni mən belə deyirəm, antikollektorun bu 2 ay ərzindəki fəaliyyətində əgər çox qısa şəkildə desək ki, nəyi edə bilmişik, mən deyərdim ki, əhalinin bizdə əsas problemi maliyyə və hüquqi biliklərinin olmamasıdır. Yəni təəssüf ki, banklar, məhkəmələr, kollektorlar, icra məmurları məhz bu maliyyə və hüquqi biliklərin olmamasından çox gözəl istifadə edir və bunun da nəticəsi odur ki, çox zaman insanlarımıza hansısa bir qanun vericiliyi midir, maliyyə, hüquqi dəstək yox, psixoloji dəstək lazımdır. Aha. Yəni insanlar bizim yanımıza çox zaman gələndə qorxu içində olurlar. Bizim elə mən hesab edirəm ki, ən böyük uğurumuz elə odur ki, o insanlara qanunları biz başa sala bilirik ki, yəni onlara başa salırıq ki, onlara yəni borcu ödəyə bilməmədikləri üçün heç nə edə bilməzlər. Və bir çox insanlara bu kifayət edir. Təbii bəziləri var ki, amma bunlar deyərdim ki, çox deyil ki, həmin kredit üzrə girov qoyublar və s. Təbii bu halda insanlarda müəyyən qorxu hissi var ki, o girov qoyduğu əmlakı əlindən ala bilərlər. Bu halda da artıq təbii ki, biz həmin yəni vətəndaşları həm yəni banka qarşı məhkəmə prosesi zamanı da icra mərhələsində də müdafiə edirik. Heç nə edə bilməzlər deyirsiniz banklar insanlara, borçlarını qaytara bilmədiklərinə görə. Amma biz bunun misal üçün əksini görürük Azərbaycanda. Onları həbsinə belə deyək, qorxudurlar və yaxud da ki, evlərini gəlib əllərindən almaq və yaxud da ki, digər əşyaları deyək ki, qiymətli əşyalarını əllərindən almaqla qorxudurlar. Ola bilərmi ki, bu hallar mümkündürmü? Yəni bunu edə bilərlərmi? Yox, birincisi... Və yaxud da hansı halda edə bilərlər? Təəssüf ki, bəzən belə hallar baş verir. Yəni, bəzən deyəndə baş verir deyəndə ki, qorxutma halları istənilən halda var. Yəni, vətəndaşı həmişə qorxuzurlar ki, gələrik, evdəki əmlakını əlindən alarıq, səni borcu verməməyinə görə həbs etdirərik və s. Bunlar əlbəttə ki, hamısı qanunsuzdur. Bəli, əlbəttə vətəndaşın hansısa bir əmlakı varsa, sübuta yetirilirsə ki, o əmlak həmin o borcu olan vətəndaşındır, bəli, o əmlak məhkəmə qərarı ilə ancaq, bax bu da çox vacibdir, məhkəmə qərarı ilə həmin vətəndaşdan alına bilər. Amma bu zamanda nəzərə almaq lazımdır ki, müəyyən əmlak növləri var ki, onlar vətəndaşdan heç bir halda alına bilməz. Əgər vətəndaşın bir dənə evi varsa və o evi də girov qoymayıbsa, həmin ev vətəndaşdan alına bilməz. Və bir sıra digər əşyalar var ki, pal-paltalıdır və s. Yəni vətəndaşdan alına bilməz. Hətta ev əşyaları varsa ki, onu da gərək məhkəmədə sübuta yetirməlidirlər ki, o məhz həmin vətəndaşa məxsusdur, ailəsinin digər üzvünün deyil. Yəni vətəndaş onu sübut etməli deyil, əksinə ona sübut etməlidirlər. Və bu da ki,
praktiki nöqteyi nəzərdən çətindir əlbəttə ki, vətəndaşa onu sübut etmək. O ki, qaldı həbs məsələsinə, bizim... Hətta zaminin həbsi məsələsinə. Hətta zaminin həbsi, bəli. Yəni, burada qanunun dediyi bir şey var ancaq ki, əgər borcun ödənilməsi haqqında məhkəmənin qanunu qüvvəyə minmiş qərarı varsa və borclu qəsdən, yəni pulu ola-ola, gəliri ola-ola o borcu ödəmirsə və bu faktı da sübut ediblərsə, bəli, bu halda inzibati qaydada bir ayədək cinayət məcəlləsinə görə isə 3 ilədək həbs etmək olar. Amma bu da borca görə həbs deyil artıq. Bu, yəni məhkəmə qərarının qəsdən, yəni üzürsüz səbəb olmadan icra edilməməsinə görədir. Amma bizim halda isə söhbət məhz ondan gedir ki, vətəndaş borcu ödəyə bilmir. Borcu ödəyə bilmir ona görə ki, ya vətəndaşın gəliri yoxdur, ya da vətəndaşın gəliri olsa belə o gəlir o qədər azdır ki, onun və ailəsinin aylıq dolanışığından azdır. Bu halda da o pul vətəndaşdan tutula bilməz əlbəttə ki. Və əksər hallarda da elə belə də olur. Yəni, həmin borc əslində vətəndaşın üstündən tamamilə götürülməlidir. Təəssüf ki, amma bəzi hallarda belə hallar əslində çox deyil. Demək olar ki, bir neçə hal belə var ki, bəzi məhkəmələrin, bəzi hakimləri qanunsuz olaraq borcunu ödəyə bilməyən vətəndaşı 10 günlük, 15 günlük inzibati qaydada həbs edirlər. Bu da qanunsuzdur. Biz, yəni, bir dənə iş üzrə artıq, belə bir iş üzrə antikollektor, hətta Avropa Məhkəməsinə şikayətimizi də vermişik. Çünki Azərbaycan qanunları da bunu əslində qadağan edir. Üstəlik, Azərbaycanın qoşulduğu insan haqları üzrə Avropa Konvensiyasının 4-cü protokolunun 1-ci maddəsində birbaşa təsbit edilib ki, heç kəs borcunu ödəmək iqtidarında olmadığına görə həbs edilə bilməz. Yəni, bu həm Azərbaycanın daxili qanunlarının pozulmasıdır, həm də Azərbaycanın qoşulduğu beynəlxalq sazişlərin. Əlavətən, bəzən məhkəmə icraçıları, məhkəmələr, banklar deyirlər ki, yox, biz bilirik ki, filan vətəndaşın, yəni ki, borclu vətəndaşın güya ki, gəliri var, amma gizlədir. Bəli, belə hallar əlbəttə ki, ola bilər. Amma bunu ilk növbədə icraçılar yox. Bunu kim müəyyən etməlidir? Vergi orqanları. Çünki əgər vətəndaşın gəliri varsa, o kiməsə borcundan əvvəl vergisini verməlidir. Yəni, hətta onun eyni zamanda həm borcu var, yəni kiməsə, həm də vergi ödəməlidir. İlk növbədə qanun deyir ki, vergi ödənilməlidir. Yəni, bizim bəzi məhkəmələrin qərarından belə çıxır ki, indi vergi orqanlarımız işini düzgün görmür, vergi orqanları vətəndaşın qanunsuz gəlirini güya ki, müəyyən edə bilməyib, vergini tuta bilməyib, amma bunlar haradansa bunu görüblər və məhz buna görə də vətəndaşı azadlıqdan məhrum edirlər. Və bu hallarda əslində məhkəmədə əgər vətəndaşın borcunun ödənilməsinə baxılırsa, məhkəmə ilk növbədə vergi orqanına sorğu verməlidir ki, bu insan vergi ödəyibmi? Yəni, bu ən son dövrdə. Yəni, ödəməyibsə artıq belə çıxır ki, vətəndaşın gəliri yoxdur. Ola bilərmi ki, məhkəmələr bu məsələdə bankların öz vətəndaşla aralarında bağladığı müqaviləyə istinad eləsinlər? Ola bilərmi ki, adətən bizdə vətəndaşlar kredit almağa gedəndə müqaviləni oxumurlar? Bir çox hallarda bu belədir. Ola bilərmi həmin o müqavilələrdə həbs barəsində nələrsə yazılsın? Yox. Birincisi, həmin müqavilələrdə həbs haqqında heç də yoxdur. Yəni, mən indiyə kimi elə müqavilə görməmişəm Azərbaycanda, amma belə bir müddəa müqavilədə olsaydı belə, o tamamilə qanunsuz olardı. Amma belə bir faktlar var ki, misal üçün, banka borcunu qaytara bilməyən şəxslərə dələduzluq maddəsi ilə iş açılması faktları da bu vaxta qədər olub. Mən belə deyərdim ki, dələduzluq faktına görə
Bu Azərbaycanda 90-cı illərdə çox geniş idi. Yəni o zaman elə kimin kimə borcu var idisə adını dələdüz qoyurdular. Bəli. Əlbəttə ki, bu belə deyil. İndi də bəzən olur. Amma bu mən sizə deyim ki, mənə bu son illərdə hətta mən elə hal görməmişəm ki, vətəndaş banka borclu olduğuna görə, yəni söhbət bir də deyil, amma adi vətəndaşdan gedir. Biznesmendən söhbət gedirsə belə hallar təəssüf ki, olur. Yəni ki, adın qoyurlar ki, banka aldadıb, dələduzluq edir. Adi vətəndaş. Amma ki, adi vətəndaş o əgər sahibkar deyilsə, mən son illərdə görməmişəm ki, onu yəni dələduzluğa görə tutsunlar. Niyə? Çünki orada dələduzluqdan söhbət gedə bilməz. Siz baxın da, yəni bu proses necə baş verir? Bir tərəfdə bankdır. Bank da kimdir? Bank maliyyə bazarının peşəkar iştirakçısıdır. Yəni bank öz işini bilən bir kəsdir. Bir tərəfdə də adi vətəndaşdır. Vətəndaş banka gəlir, bankdakı qanuna uyğun ondan bütün lazımi sənədləri tələb etməlidir. Yəni iş yerindən, arayış və s. oradan-buradan. Təbii əgər vətəndaş ona saxta sənəd veribsə, buna görə yəni dələduzluq da yox ha, saxta sənəd verdiyinə görə buna görə məsuliyyət var. Yox əgər vətəndaş ona bütün məlumatları düzgün veribsə, bank axı sabah necə deyə bilər ki, bu vətəndaş məni aldatdı, o krediti götürəndə, güya artıq o krediti götürəndə o fikirlə götürmüşdü ki, mən o krediti qaytarmayacağım. Təbii ki, kimin ağlında nə fikir var, onu yəni müəyyən etmək mümkün deyil. Yəni, dələduzluq da o deməkdir ki, əslində, mən sizdən bir şey alanda artıq sizi aldatmaq istəmişəm. Bu da yalnız deyirəm, o halda sübut edilə bilər ki, hansısa bir sənədləşdirmə olsun. Tutaqım ki, bir də deyirəm, biznesmen gəlirsə, bankdan kredit götürürsə, yenə hardasa sübut etmək olar ki, fəaliyyəti yox idi, fəaliyyətində aldatma olub və s. Adi vətəndaşda bu mümkün deyil. Və buna görə son illərdə bu maddə ilə vətəndaşları tutmurlar artıq və bu da istənilən halda mən hesab edirəm ki, irəliyə atılmış artıq bir addımdır Azərbaycan üçün. Amma təəssüf ki, digər maddədən gediblər, yapışıblar ki, məhkəmə qərarlarının güya qəsdən icra edilməməsi. Aha, yəni bu formada həmin maddəni açmaq olur. Yəni sonra məhkəmə bitdi, məhkəmə qərarlarının icrası, yəni yerinə yetirilmir. Bundan insanlara hansısa bir təhlükə gözlənilirmi? Mən belə deyərdim. İndi son bir ayda bir 3-4 hal bizə gəlib çatıb ki, yəni belə şey eləyiblər, yəni ki, belə məhkəmə qərarı ola-ola borcunu ödəyə bilməyən şəxsi həbs ediblər. Biz də indi yəni müəyyən addımlar atırıq və Avropa Məhkəməsinə də mən deyirəm, biz müraciət etdiyimiz ona görə ki, bu halların Azərbaycanda qarşı alınsın. Mən sizə bir şey deyim. Bayaq adını çəkdiyim Avropa Konvensiyasının 4-cü protokolunun 1-ci maddəsi ki, harada ki, birbaşa yazılıb ki, borca görə həbs etmək olmaz. Həmin maddə artıq, mən nə bilim, bir 50-60 ildikir var. Avropa Məhkəməsinin amma o maddə üzrə bir dənə də qərarı yoxdur. Niyə? Heç bir Avropa dövlətində belə hal baş verməyib. Heç bir Avropa dövlətindən Avropa Məhkəməsinə borca görə həbsə dair heç kəs şikayət etməyib. Yəni, Azərbaycan birincidir. Yəni, bu sarıdan bu ölkəmiz üçün biabırçılıqdır. Yəni, mən də ümid edirəm ki, Azərbaycanda bunu görəcəklər və belə qərarlar artıq olmayacaq. Mən hətta onu da məlumat verə bilərəm ki, mən bu məsələ ilə bağlı geniş yazılı bir məqalə hazırlayıram indi. Orada yəni digər ölkələrin bu sahədə olan qayda qanunudur. Tarix boyu ümumiyyətlə bu proseslər necə inkişaf edib? Misal üçün deyim, sadəcə belə bir ümumi ki, biz həmişə deyəndə deyirik ki, biz dünyanın iki böyük sivilizasiyasına aidiq. Da İslam sivilizasiyası var və Avropa sivilizasiyasına aidiq. Belə bir məlumatı deyim ki, İslama görə, borca görə həbs yoxdur.
7-ci əsrdən etibarən ha. Yəni ki, ümumiyyətlə kredit yoxdur. Kredit yox, var, amma kredit yox. Yox, borc var İslamda. Ya borc var, sadəcə o faizsiz borc var. Amma ona görə də borcu ödəyə bilməyənə görə həbs, yəni yoxdur. Yəni heç bir İslam dövlətində bu olmayıb. Azərbaycan birincidir. Avropaya gəldikdə isə bəli, Avropada həbslər olub. 19-cu əsrin ortasına qədər. Yəni artıq bir əsrdən çoxdur ki, Avropada da heç kəsi borca görə həbs etmirlər. İndi biz yəni həm ora aidik, həm də bura aidik güya ki. Amma ki praktikamızda bizdə barbarlıq qanunu var. Mən hətta buna belə deyərdim. Çünki o Avropada və digər dövlətlərdə əvvəllər olub həbs. Əvvəllər yəni çox şey olub. Bəzi dövlətlərdə hətta borcu ödəyə bilməyən şəxs borclu olduğu şəxsin ailəliklə birlikdə çevrilib olubdur qulu. Hə. Yəni olub belə şeylər tarixdə. İndi biz gəlindi əvvələ qayıtmalıyıq onda. Yəni bu da düzgün deyil. Müşahidələr onu göstərir ki, Əkrəm bəy, əslində məhkəmələr də hökumət banklarının arxasındadır. Adətən vətəndaşın deyil, bankları müdafiə etdi. Biz bunu devalvasiyaların hər ikisindən sonra gördük. Yəni ən azından vətəndaşların dollar krediti problemində bankların arxasında dayandı, onları müdafiə etdi. Və məhkəmələr də bir növ bankların tərəfini tuturlar. Vətəndaşların deyil, bankla qərarlar çıxardıqda həmin pulların ödənilməsini, mütləq ödənilməsini tələb edirlər insanlardan. Antikollektor mərkəzi olaraq siz bu belə deyək, bu yolda nəyəsə nail ola bilirsinizmi? Əvvəla biz fəaliyyətimizdə hələ təzə başlamışıq. Ona görə mən deyə bilmərəm ki, uğurlarımız var artıq. Bu yolda mən biraz başqa tərəfdən başlamaq istəyərdim və sonra gələrdim sizin o ilk dediyiniz o fikirlərə ki, birinci növbədə hesab edirəm ki, məhkəmə proseslərinin sayı nə qədər çox olsa və o proseslər nə qədər uzun müddətli olsa, banklarda, hökumətdə, məhkəmələrdə əhalinin xeyrinə qərar çıxarmağa məcbur olacaq. Yəni, ona görə də vətəndaşlarımız borcları üzrə nə qədər məhkəmə proseslərinin sayını və vaxtını artıra bilirlərsə etsinlər. Bu halda, yəni nə bankların o qədər gücü var ki, bu qədər məhkəmə prosesini aparsın, nə məhkəmələrin o qədər vaxtı var ki, bu qədər işin öhdəsindən gəlsin. Yəni burada bu məsələ bir vəziyyətdir, çoxluq mütləq azlığa qalib gələcək. Yəni bu danılmazdır. Sadəcə mən onu da mütləq deməliyəm, bu son 2 ayda bu antikollektorun işində ki, təəssüf ki, insanlarımızda passivlik var. Bu həm inamsızlıqla bağlıdır, amma biz hamıya deyirik ki, siz yəni mübarizə aparmalısınız. Həm də bir növ insanlar deyirlər ki, əgər mən bu işi uduma ehtimalım yoxdursa, mən məhkəməyə verməyəcəm. Bu da əlbəttə pis, çünki sən məhkəməyə verdin, vermədin, sən artıq uduzmusan. Yəni, məhkəməyə verdiyi də yalnız udmağa haradasa bir ehtimalım var. O ki, qaldı hökumət və məhkəmələrin, belə deyək də, bankların müdafiəsinə. Bu məsələ mən deyərdim ki, bir mənalı deyil. Həlbəttə ki, hökumət dedikdə, bizim, belə deyək də, dövlətin iqtisadi bloku var. Və onlar əlbəttə istəyirlər ki, borclar qayıtsın. Qanunlu deyil, qanunsuzdur, çox sahiblər, faizi gəliblər üstünə, dəbbəliyiblər hamını. Dəxri maraqlı deyil. Və belə deyil, yəni çox çox biz də yəqin ki, o işlə məşğul olsaydıq, ümumi fikirləşərdik ki, nə qədər çox qayıtsa, dövlətə daha çox vergi ödənilər, əmanətlər qayıtarılar və ümumiyyətlə dövlətin pulu çoxalar. Və o nöqtəyi nəzərdən başa düşmək olar. Misal üçün, maliyyə bazarlarından nəzarət palatası, hansı ki, bu yaxlarda təsis olunub, o palata dövlət büdcəsindən bir qəpik də vəsait almır. Onun bütün vəsaitini məhz banklar verir. Yəni, banklardan yığdığı. Təbii belə palata artıq qanuni nöqtəyi nəzərdən məcburdur ki, bankları müdafiə etsin, banklardan nə qədər çox pul gəlsə, bir o qədər onun üçün yaxşıdır. Və bunu da başa düşmək olar. Amma yəni ki, hökumətin sosial bloku da var
Və o əlbəttə ki, əhalidən müəyyən sosial gərginliyin olmasını istəməz. Və hardasa müəyyən addımları da görürük ki, hardasa çalışırlar ki, misal üçün, müəyyən məsələləri deyirlər, işıqlandırırlar, amma ki, azdır əlbəttə. Bunlar elə də bir, hələlik mən hesab edirəm ki, kifayət qədər addımlar atılmayıb. Məhkəmələrə gəldikdə isə, Azərbaycanın məhkəmə sistemi əlbəttə Avropa standartlarına uyğun olaraq müstəqil deyil. Aha. Yəni bu aydındır, bunu hamımız əksəriyyət bilir. Amma eyni zamanda bilirik ki, məhkəmələrimizdə korrupsiya var. Özü də çox böyük həcmdə var. Mən demirəm ki, Azərbaycanda bütün hakimlər bu işlə məşğuldur. Amma yəni fakt odur ki, əksəriyyəti bu işlə məşğuldur. Və o baxımdan da məhkəmələrimiz dırnaqarası müstəqildirlər. Yəni o baxımdan ki, hakimlərimizin əksəriyyəti öz ciblərinə xidmət edirlər. Bu baxımdan bəzən mən misal üçün görürəm ki, məhkəmələrimiz bankların əleyhinə, sahibkarların xeyrinə elə qərarlar çıxarır ki, bəli. Bu hallar var. Yəni, mən özüm hakim olsaydım, mənim, yəni, belə deyim də, banklara dırnaqarası simpatiyama baxmayaraq, mən o məsələlərdə bankların xeyrinə çıxarardım. Çünki mənim üçün, belə deyək, fərqi yoxdur əslində, kimin xeyrinə olacaq. Əsas odur ki, qanun olmalıdır. Əgər o iş doğrudan da bankın xeyrinədirsə, bankın da xeyrinə əllə olmalıdır. Çünki belə heç kəs Azərbaycanda bank sisteminin kökməsini istəmir. Çünki son nəticədə itirən iqtisadiyyatımız olacaq. Və o baxımdan mən deyərdim ki, o biraz bir mənalı deyil ki, məhkəmələrimiz bankların xeyrinə çıxarır həmişə. Və burada da əhaliyə bir xoş xəbərim var, belə deyim. Mən bunu belə izah edirəm ki, məhkəmələrdən qorxmasınlar o baxımdan ki, adətən qorxduqları nədir? Banklar məhkəmələri pulla alacaqlar. Bilsinlər, bankların pulları yoxdur. Yəni, və ən azı bankların bu qədər məhkəmə prosesini almaq üçün kifayət qədər pulları yoxdur. Yəni, buna görə də onlar çalışmalıdır. Məsələnin ikinci tərəfi. Bayaq söhbətinizdə də qeyd etdiniz ki, problemli kreditlərin həcmi gündən günə artmaqdadır. Və bu da ona görə daha çox yaranıb ki, dollarlı kreditlər məsələsi insanların bu devalvasiyadan sonra imkanları olmadı. Həmin o kreditləri qaytarmaq, əksəriyyət qaytarmaqdan da belə imtina edirlər bu, belə deyək, düşündükləri haqsızlığa görə. Amma əgər pullar da qaytarılmasa, sizin dediyiniz bankların çökməsini gətirib çıxaracaq. Bəlkə hökumət daha ağıllı bir addım ataydı ki, həm insanlar onu qaytara biləydilər, həm də banklar çökməyirdi. Belə bir yol varmı, Əkrəm bəy? Belə yol əvvəla mən hesab edirəm ki, ötən il birinci dəfə bu belə bir imkan buraxıldı. Yəni, Konstitusiya Məhkəməsi keçən il əgər bir mənalı olaraq bankların xeyrinə qərar verməsəydi, müəyyən kompromis qərar qəbul etsəydi, bunu etmək olardı. İndi çox çətindir, əlbəttə çox çətindir. Yolu ancaq bu dəqiqə. Bütün Avropa dövlətləri bu yolu gediblər. Azərbaycanda maliyyə ombudsmanı institutuna ehtiyac var. Özə bunu yaratmaq istəsə dövlətimiz heç bir xərcidə olmayacaq. Çünki Dünya Bankı Maliyyə Ombudsmanı İnstitutunun təsisini dair pul verir. Sadəcə Azərbaycan yəni Maliyyə Ombudsmanı da bu yəni bir mənalı olaraq borcları müdafiə edən deyil. O məhz kompromis qərarı axtarır, hər bir iş üzrə. Məsələləri araşdırır. Bəli, araşdırır ki, əgər doğrudan da burada iş belədirsə, borclu ödəməlidir bunu. Yəni və belə olmalıdır. Digər tərəfdən də Azərbaycana fiziki şəxslərin müflisliyi haqqında qanun lazımdır. O qanun qəbul edilməlidir. Biz dəqiq bilməliyik ki, kim artıq borcunu ödəyə bilmir və onlara vaxt itirmək lazım deyil. Bu günləri bankların vaxtı çoxu, yəni banklarımızın vaxtının çoxu ona gedir ki, heç o şəxs borcunu qaytara bilmir, amma bunlar axı bilmirlər onu. Biz Azərbaycanda iqtisadiyyatımız o qədər qeyri-şəffafdır ki, yəni o nöqtəyi nəzərdən bankları da qınamaq olmur da. Bank dəqiq bilmir ki,
bu vətəndaşın ödəniş qabiliyyəti var yoxsa yoxdur. Bəlkə də dəqiq bilsəydi, heç o vətəndaşdan borcun ödənilməsini tələb etməzdi. Təşəkkürümü bildirirəm Əkrəm bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün vaxtımız yekunlaşır. Biz artıq sağollaşmalıyıq. Aktual verilişində bugünkü qonağım hüquqşünas Əkrəm Həsənov idi. Burada yekunlaşdırırıq. Növbəti görüşlərdək salamat qalın. Sağ olun.